Axşamın xeyir olsun. Bugün mən elan etdiyimiz efir zamanından təxminən 5 dəqiqə tez çıxdım efirə. Ola bilər ki, internetə bel bağlamaq olmur, efir pozula bilər və yaxud da hansısa bir texniki problem ola bilər. Elə əslində vaxtından biraz daha tez çıxmaq daha yaxşıdır. Bugünkü söhbətimiz elandan bildiyiniz kimi xaricdə yaşayan Azərbaycanlılar Azərbaycan haqqında. Məlum olduğu kimi çoxsaylı insanlar müxtəlif internet televiziyalara zənglər edirlər xaricdə. Azərbaycanın bugünkü haqqında özlərinin fikirlərini bildirirlər. O cümlədən də mənə çoxsaylı zənglər gəlir və fikirlər bildirirlər. Bugün təbii ki, onların öz xahişləri ilə, onların mənə WhatsApp vasitəsilə yazdığı fikirləri, səsləndirdikləri fikirləri və özümün əlavələrimi eləyəcəm. Eyni zamanda sizlərdən zənglərə imkan yaradacağım ki, buyurun, kim istəyərsə efir zamanı birbaşa efirinə bağlanmaq üçün 055 733 42 02 sayılı telefonla və yaxud da WhatsApp-la zəng eləyə bilərlər. Əslində WhatsApp-la zəng etmək daha ucuz başa gəlir, daha rahat olur. Buyurun, dinləyək. Beləliklə də ilk növbədə Moskvada uzun illərdir yaşayan həmyerlimizi dinləyək. O özü haqqında bütün məlumatları verəcək. Ola bilsin ki, çoxlarınız efirdən tanıyasınız onu. Yunus Xeyir Cavan müəllim. Bağışlayın ki, bu gecə vaxtı sizi narahat edirəm. Mən Kərim Oqeyis Ağakioğlu. Bəlkə yadınıza gəlir. Siz sentyabr ayında Qarabağa keçmək istəyəndə birinci dəfə olaraq mən xalqa müraciət eləmişəm. Mən indi sizin özünüzə müraciət edirəm. Düzdür, əgər vaxtınızı alıramsa, mən çox-çox sizdən üzr istəyirəm. Mən bu verilişlərə baxıram, xəstə adamam. Tez-tez başqa görürəm ki, məcburam da hansı verilişdə nəsə baş qatışdırmaq üçün. Bütün bu verilişlərdə, televizor dediklərində xalq, xalq, xalq bunların ağzından heç kimin düşmür. Bu bir. Mən bilmək istəyirəm. O çıxış eləmək istəyənlər, çıxış eləyənlər xalqdan nə istəyirlər? 15 dənə adam bir-birinin arasında ümumi bir dil tapa bilməyən siyasətçilərin arxasıca hansı xalq getməlidir? Bunlar başqa xalqdan nə istəyirlər? Hamısına hörmətlərim var. Qurban Məmmədov, hörmətim var. Bir hüquqşünas kimi İskəndər Həmidovdur. Keçmiş general kimi. Görürəm, çoxdur. Orada alimlər də oturub. Professorlar da oturub. Amma ki, nə olsun? Xalqı idarə edən insanlar bir-birin sözün boğazında saxlayıb. O videolar göstərirlər. Nemət Pənah kimi. Kimliyindən asılı olmayaraq. İskəndər Həmidov babadır. El ağsaqqalıdır. Onun dalıcan o cür nalayıq sözlər deyir. Bunlar mı istəyirlər Azərbaycanı idarə eləmək? Eləyirlər da. Yaxşı. Mən heç bir partiyacı deyirəm. Mən sadəcə bir sizin dediniz kimi kolxoz kolxoz. Paylaşaq, Bunlar paylaşaq. yine halkı ölüme vermek istiyorlar. Nimet Tanah gözünün kabağında camatı dövenenle dövürler. Hele bir diğer halk alsın. Sen özü idare ile bilmirsense, üç nefer idare ile bilmirsense bu yazık halkı hakla
Mən 10 ildə bir dəfə olar olmaz Azərbaycana gedən insanam. 80-ci ildən Azərbaycandan mən çıxmış kasıbçılıqdan, yetimçilikdən olan bir insanam. Düz 10 ildir getmirəm mən Azərbaycana. Onun heç bir partiyacısı da olmamışam. Lazım da görmə. Gələrəmsə, 5 dənə qoyun saxlayaram, başımı dolandıraram. Heç kimə də möhtac olmaram. Amma sizə qarşım var. Elə xalqla danışanda mən bu səsimi verin ki, bu xalq da görsünüz, kimin dalıca gedək? Yaxşı gedirik. Kimin? Bunların valla günahdır. Allah, Allah bunlar adı çəkirlər hamısı. Kurban olma Allah'ın bir-biriyle. Günahdır Allah'ın adı belənci əməllərlə çəkmək. Qaldı ki, qaldı ki. Münirli boy bir kolxozmik başa düşür. Ki, müharibə nə üstündə gedir? Cəmal müəllim, xaç edirəm. Mən sözlərimi bircə-bircə çatdırasınız. Heç kimlə mənim qorxum çəkinəcəyim yoxdur. Nə də olmayıb qurban olma Allaha. Cəmaat, cəmaat. Yaman gündədir. Hər yerdə krizisdir. Heç olmasa, heç olmasa. Cəmaata hamısının yazığı gəlsin. Qaldı ki, qaldı ki. Bütün dünya bilir ki, Fransa, İngiltərə, Amerika, Rusiya kimi bütün dünyaya meydan oxuyan bir dövlət. İran. Nə arəsən bunların qabağında? Topun yox, topanın yox. Elə indi 5-6 dənə tank təyyarə alıblar. Onunla elə bilirlər ki, cəmatın balasını güllə altına verib, bomba altına verməklə müharibə qudmaq olur. Mən sizi alqışlayıram. Birinci dəfədə sizə alqışlamışam. Düz indiyə kimi yadıma gəlir. Avqust ayının 22-sində mən Azərbaycan xalqına görə, sizə görə mən xahiş eləmişəm, müraciət eləmişəm. İndi sizə yenə də müraciət edirəm. Amma sizin özünüzə müraciət edirəm ki, Cəmal müəllim, xahiş eləm. Tanıdığınız kimi hər yerdə, ovada 3 dənə, 5 dənə ahsaqqal var. Adamın, obisi Qarabağ şəhərlərinin rayonlarının bərk gedən oğlanları var, canın qurban elədiyi bərk gedən oğlanları var həqiqi mənada. Sizin dediyiniz yol düzdür. Mən özə biləm ki, siz elə savadsız insan döyürsünüz. Yəqin ki, cəmaat ora çıxanda, öz elinə obasına qaydanda bütün xarici dövlətlərin, jurnalistləri, siyasətçiləri, diplomatları hansı sizi müayənəyət eləyəcək oran? Gecüz yedən əz çəmir. Mən yenə də öz adımdan mən deyə bilərəm. Və yenə də deyirəm, belə bütün qaçqınlar adımdan hamısını necə deyərlər? Başına dönün. Onlar mənim qaçqınlarım. Hamısı atamdır, anamdır, bacımdır, qardaşımdır, balamdır. Özüm də uşaq diyorum, 60 yaşım var. Onlara tez-tez lazımdır, mən də sizə kömək edeyim. Ki, yığılmaq lazımdır, vətənə getmək lazımdır. Valla o cür vətəni düşman ayağı altında saxlayıb, rahat hardasa Bakıyın kədərində yaşamaq bizim qeyrətimizə yaraşmayan, qəti-qəti yaraşmayan belə əməllərdir. Mən heç kimi pisləmirəm. 2 dənə oğlum var. Mən şəxsən sizə söz verirəm. Cəmal ki, bax yola çıxsın cəmal. Mənim xəstəliklə əlaqədar mən yola çıxa bilmirəm. Mən hara çıxsam, mənim yanımda uşaqlarımdan, ailəmdən üz istəyirəm. Əlində iynə, dərman, aparat, böyrümdə olur. Amma oğlanlarımın ikisində qurban verirəm. Orada da qurban verilməli bir şey yoxdur. Çıxmaq lazımdır. Getmək lazımdır elə, obiya. Niyə axı bu qaçqınlar deyir ki, müəyyən işitmişəm ki, elə bu da vətənimizdir. Yalan söhbətdir. Bakıyın kəndi Kürdəmirim, mən şəxsən Kürdəmir rayonunun Bratan kəndindənəm. Xarabaxanası sizin vətəninizdir. Vətəniniz ona da bilməz. Sizin vətəniniz şəlalələr axan,
göyərti bütün dünyanın naz niməti olan Qarabağdır. İnsan da vətənsiz insan olar mı? Bəli, Qarabağ hamısı vətənidir deyirik. Nə olsun ki deyirik? Valla yalan deyirik. 100 nəfərdən, 1000 nəfərdən, bəlkə 5 nəfər ürəkdən deyə, belə deyək 50 nəfər desin. O 1000 nəfərdən 950 nəfər yalan deyir. Cəmal kişi, xaç edirəm, bir Azərbaycanlı kimi, bir balon kimi, bir qardaşın kimi, xaç edirəm, bu işdən əl çəkməyin. Cəmaata, cəmaata başa salmaq lazımdır. Valla başa salmaq lazımdır. Yola çıxıb, mən elmə, obama, yurduma gedirəm. Bir köpəy oğlu heç kimə Allahın rəqatqasını da ata bilməz. Bir daha dünyanın hansı vaxtıdır ki? İnternet vaxtıdır. Bütün dünya çəkir. Kosmosdan da, yerdən də, ondan sonra meşədən də, dağdan da, hər yerdə qurğular qurulub. Hər şey geçen görünür. Kim bu olur? Hər anın əlində bir dənə telefon. Niyə axı bundan istifadə eləməmək? Yoxdur. Bizim dövləti hər tərəfdən, bayandan İran, bayandan Rusiya, o tərəfdən İngiliz, Fransız elə sıxıblar ki, dövlət, dövlət aldınmasa, dövlətin başına çox problemlər əmələ gələ bilər. Ancaq xalq irəli əyəqin atsa, həmin o dediyin ki, dərginlər, heç bir dövlət heç vaxtı icazə verməz ki, əli yalın xalqa, uşağa, qadına, qocaya, evinə iraqlar olsun, üzr istəyirəm, xarabasına gedən cəmata, güllə atana, top atana, bütün dünya tüpürər. Ona da erməniyin duxu çatdırmaz. Siz doğru yoldasınız. Mən çox-çox fikirləşirəm, Cəmal müəllim. Sizə də yazığım gəlir, xəstə adam. Sizə də yazığım gəlir. Amma mən sizdən xahiş edirəm. Bəlkə də tələb edirəm ərkana. Siz yığın dediyiniz kimi, hər kənddən 5 nəfər, 3 nəfər, el axsaqqalı, el birçəkləri, ağ birçəkləri, cavanları, hamısı yəqin ki, qocalar, ağ birçəklər cavanları yığarlar ki, bu qeyrətin namısı əyək altına attığımız bəsdir. Başqa rayonlar da canları çıxıb sizə qoşulacaq. Samı qıravını, samı qıravını. Dövlətin üstünə ləkə gəlməyəcək. Dövlətin də dili uzun olacaq. Bu, deyir ki, bir söz var, inək aşırdır. Deyir elə, süd verən inək o, vur sərinci dağıt da. Qabağın çoxda hərəkət edir. Patişkaq olsun istəyir dövlət tərəfindən, istəyir aligar tərəfindən. Mən aligar diyorum, bir kasıb bir köman da yoxdur Moskvada. Amma faktı deyirəm. Düzdür, mən öz ürəyimə görə deyirəm. Mənim səlahiyyətim çatır, hələ öz sözünü deyə bilər. Xahiş edirəm Cəmal ki, mən sizə uğurlar arzulayıram. Sizə can sağlığı arzulayıram. Gələyim hamımız vətənə. Yalandan qıza görürəm, çox televizorlardan çıxış edirlər. Eyni adamlardır. Yalan deyirlər 90%. 90% yalan danışır. Ay gəldim, attım, kəstim. Buran olur, qayısına gəyəşmir. Niyə bu xalqı əyək altına atmaq lazımdır? Lazım deyil. Sağ olun, sizə minnətdarımı bildirir. Gecə öz xeyrə qalsın. Bunu gecə vermişiz. Səhər tezdən isə digər bir yazı atır. Allah sizdən sağlıq arzulayıram. Özünüzə gəlin, bir gün Allah qoysa, elə üstünüzə sağlıq, mən də xəstəyəm. Sabaha kimi sizin o kətləri saymaq oz. Gördüm, ucaya dayana bilmirəm. Saat ucaya onun yarısı. Dedim, bir aqsaqqallarla danışırım. Ki, nujelli, nujelli. Bir dənə aqsaqqal, iki dənə aqsaqqal hər kətdən yığışıb sizin kimi elin olasın. Kəndin yığıb, demir ki, bu kişinin dediyi variantdan başqa variant yoxdur, nə də olmayacaq. Sən dedin, gözə gözəl ifadə elədikün, bu çayxana siyasətçiləri,
bir-birin anasına, bir-birin var-yoxuna söylenir. Öz mənafiyi üçün dünyanı dağıtma hazır olanların əliyle bir köpək oğlu, köpək kızı ora gedə bilməyəcək ancaq öz ayağınızla. Vallahi hökumət də patiçka eləyəcək sizi. Ki, bak, bütün dünyanı yığacaq ki, cəmat gedir də cəmatı. Nə harim mən cəmatın öz evinə, işinə gedir də. Mən cəmatını güllələməliyəm. Nə harim? Nə isə axsaqqa, sər-sər qanun qaratmayacağım. İnanırsan sən o yanıqlı yanıqlı, hansı ki o kitaptan gələni, o sözləri, o bağıram. Nə deyim, adamın ürəyi yanır, vallahi axsaqqa. Allah'a and olsun, adamın ürəyi yanır. O qədər səmimili, o qədər təmiz, kört qırus demişkən, orada siz ifadələr, yollar göstərirsiniz ki, bundan gözəl yol nə yoxdur, nə də olmayacaq, olsa da qırğınla olacaq. Böyük-böyük qırğınlarla olacaq. Öpürəm sizi, özünüzə təsəlli verir. Nə qayrıq bir-birimizə təsəlli arzulayam da başqa nə deyə bilərik? Öpürəm atam, balaların nəvələrin üzündən öpür. Sağ olun. Deməli, gördüyünüz kimi mən Moskvada yaşayan əslən kürdəmirdən olan Azərbaycanlımız xəstə, axsaqqal, qez kişinin səsini olduğu kimi verdim efirə. Nöqtəsinə virgülünə toxunmadan verdim. Eşitdiniz nələr dedi? Tək qez kişi demir. Çoxlarını indi səsləndirəcəm görəsiniz. Mən əlimdən gələn budur, ay qeyiz kişi və ay digərləri. Mənim ayrı bir gücüm qalmayıb. Başqa bir gücüm yoxdur. Həmişəki gücüm olsaydı, həm fiziki, həm səlahiyyət. Təbii ki, mən bu boyda əziyyət çəkməzdim. Təkrar edirəm. Həmişəki, həm fiziki, həm qanunu səlahiyyət gücüm olsaydı, mən neçə illərdir bax bu ekranda belə əziyyətlər çəkməzdim. Gücümdən də həm fiziki, həm səlahiyyətli istifadə edərdim. Dediyimə hər halda müəyyən on minlərlə sayda insanlara əməl edərdilər. Hələ ki əlimdən gələn budur, bunu da əsirgəməyəcəm. Mən həmişə söz verirəm, əlimdən gələni əsirgəməyəcəm. Lakin, nəzərə alın ki, müxtəlif fikirli insanlar var. Bəziləri heç də bu son çarəni bəyənmir. Bəyənmək istəmir, dəfələrlə demişəm. Yox, gərək hökmən qalxaq ayağa, özləyir. Hamı qalsın ayağa, bunu devirək, nə qədər ki bu var, biz evimizə qayıda bilmərik. Ay filan kəsin doğduğu, ay filan kəsin əhdiyi, hər kimsənsə, qan, başa düş, sənin gücün çatmayacaq onu devirmək. Sənin gücün çatmayacaq, gücün yoxdur sənin, ancaq o 2-50 qramlıq dilin, və barmaqların klaviaturada oturub yazır. Bundan ibarətdir sənin gücün. Sənin gücün çata bilməz. Sadaladı, bax, Moskvada oturub, hələ heç burada oturmuyor. Sadaladı bir-bir sənə bütün devlətləri. Ki, həmin devlətlər dolayısıyla nələr eləyirlər. Allah Teala Qafqazı gözəl bir məkən yaradıb. Hətta mən hərdən bütün dini kitablar kimi Quran-ı Kərimi də oxuyuram və təsəvvürmə orada vəsf edilən cənnəti oxuyanda təsəvvürmə Qarabağ gəlir. Qafqazın digər bölgələri gəlir. Bildiyiniz kimi mən Şimal və Cənub Qafqazda uzun illər müxtəlif vəzifələrdə işləmişəm.
hər yerini qarış-qarış tanıyıram. Qafqaz Allahın yaratdığı elə bir məkandır ki, sizi inandıraram, dünya belə nətə demi, çıraq kimi işi sala bilən bir məkandır. Yeraltı, yerüstü sərbətlər desək Qafqazda. İqlim quşaqlarının hamısı Qafqazda. Yüksəkliklər Qafqazda. Dərrakəli insanlar Qafqazda. Hər sahədə, hər sferada imkanlar var Qafqazda. Amma təəssüflər olsun ki, bir zamanlar Rusiya və Qərb tərəfindən Qafqaz xalqlarının arasına səpilmiş bu düşmənçilik toxumları, bu nifaq toxumları cücərir, zaman-zaman kökünü kəsmək olmur. Məsələn, mən dünən səhər saat 9:41-də belə bir dərd yazmışdım, ağrımı, acımı yazmışdım. Durur, silməmişəm. Ermənilərlə Azərbaycan arasında yaradılmış milli düşmənçilik aradan götürülsə nələr baş verə bilər? Belə bir sual qoymuşdum. O sual ətrafında düşünmək münasibət bildirməyə əvəzinə. Buyurun o statusun altına baxın. Öz elə statusun özünə yazmışdım ki, Kəbləmisi, görün çatlasın, Kəbləmisi, diqqət elə bir o qəbirdən boylan, gör nəvə, nəticən, kötücən, hansı ağılından nələr yazacaqlar. Bəs mən özüm nə fikirləşirdim, nələr ola bilərdi bu düşmənçilik aradan götürülsəydi. Bəziləri bunu belə başa düşür də, bu düşmənçiliyin aradan götürülməsi. Güya elə mən bu dəqiqə yürürəm, Arakel ilə qucaqlaşıb öpüşürəm, Arakeldə mən. Ağıl kəsmir ki, mən ifadə edirəm, ermənilərlə azərbaycanlar arasında digərləri tərəfindən yaradılmış bu düşmənçilik aradan götürülsəydi. Götürülsə idi, arzudur bu. Ay Kəbləmüsü, görün çatlasın. Görün çatlasın ki, o ağılla, o başla, son 500 il ərzində gün doğandan gün batana qədər uzanan bir devləti, bir məmləkəti, bir ərazini sənin bu törəmələrin, bax bu ağılla kəsə-kəsə eliflə bir damcı torpaq, o da Allah səhərindən saxlasın. Bəs nə olardı bu düşmənçilik götürülsəydi? Mənim fikrimcə. Sadalayıram bir-bir. Rusiya, İran və Qərb dövlətləri hər iki xalqı hər ikisini özünün diktəsi altında saxlaya bilməz. Bu bir mənalıdır. Bu düşmənçiliyi Cənub Qafqazda xalqlar arasından götürmək mümkün olsa, bir mənalıdır ki, Rusiya, İran və Qərb dövlətləri hər iki üç xalqı daha doğrusu özünün diktəsi altında saxlaya bilməyəcək. Bunun nəyi pisdir? Kimə pisdir? Kimin anasının harasını xarab eləyir ki, bundan narazı olaq biz? Bir tərəfdən deyir müstəqillik, azadlıq, bir tərəfdən də ifadə işlənəndə ki, əgər Cənub Qafqaz xalqları arasındakı düşmənçilik, nifaq toxumu aradan götürülə bilsə, heç bir Rusiya, İran və yaxud da Qərb dövləti bu xalqları özünün diktəsi altında saxlaya bilməyəcək. Elə sənin dediyin azadlıq budur da. Bəs niyə? Ay, mamayın qarnı yansın səni doğduğu yerdə. Hoppanıb düşürsən, ora ağlınığa gələni yansın. Yox, mən erməni ilə barışməməz. Sən erməni ilə üzə gəlməyə qeyrətin olmuyor, bil səni. Yəni, bax, o elə o özün ciranları. Göydən zəmbillə düşməmişik. Süz zamanı da orada olmuşuq. Gözümüzün qabağında olub hər şey. Müharibə zamanı da orada olmuşuq. Sən, yəni hilələri,
ağınla fikirləşmişsin, bu adam nə demək istəyir? Açıq-aşkar deyir ki, düşmənçilik aradan götürülsə, heç bir hegemon devlət Qafqaz xalqlarını özünün diktəsi altında saxlaya bilməyəcək. Bundan gözəl arzu nə var ki? Bir bunu qan, ondan sonra cümda o klaviaturaya, o klav işlərə sonra cümda. İki, Rusiya, İran və Qərb dövlətləri hər iki xalqın milli sərvətlərini istədikləri zaman, istədikləri formada daşıyıb mənimsəyə bilməyəcəklər. Bəli, xalqın, hər üç xalqın sərvətləri qalacaq özünə. Da o hegemon devlətlər müxtəlif yollarla onu müxtəmisəlləm daşıyıb mənimsəyə bilməyəcəklər. Bunun nəyə pisdir? Üç, Rusiya, İran və Qərb dövlətləri hər üç xalqın insanları dünyanı viranəliyə çevirən terrorçu dəstələrinə cəlb eləyə bilməyəcəklər. Bugün kim mənə deyə bilər ki, hansı bir namus mənə subut eləyə bilər ki, ermənilərdən, azərbaycanlılardan, gürcülərdən, həmin o beynəlxalq terrorçu dəstələrə qoşulan olmayıb. Bəli, bu üç xalqın arasında o düşmənçilik toxumu olmasa, o beynəlxalq terrorçuları, dəstələri yaradan maraqlı hegemon devlətlər bu xalqlardan o cür insanlar seçə bilməyəcəklər. Bunun nəyi pisdir? 4. Rusiya, İran və Qərb dövlətləri hər üç xalqın genofonduna, mədəni irsinə, ekologiyasına, tarixi abidələrinə, onların öz əlləri ilə ağır zərbələr vura bilməyəcəklər. Bəli. Hər üç xalqın sadaladığım sahədə toxuna bilməyəcək o qərb devlətlər. 5. Hər iki xalq korrupsiya və rüşvətxorluqdan xilas olacaq. Heç kim deyə bilməz ki, Gürcüstanda qanun pozuntusu yoxdur, hər şey qurt quzu ilə olubdur. Yalan sözdür. Yalan sözdür. Korrupsiya yoxdur və yaxud da nə yoxdur, nə yoxdur. Yalan sözdür. Bilirsiniz mi? Eyni zamanda müxtəlif sferada, yəni xalqların təhlükəsizliklərinin müxtəlif sferada heç bir toxuna bilməyəcəklər ona. O hegemon devlətlər onları ayrı arıqda aldadıb ya təhrik eləyib, heç bir şeyinə onların toxuna bilməyəcəklər. Xalq da təbii ki, korrupsiyadan, rüşvətxorluqdan xilas olacaq. Mən dəfələrlə demişəm, korrupsiya və rüşvətxorluğu törədən, bax o hegemon devlətlərdir. Onların minilliklər boyudur ki, davam eləyən illik bacı xəraşlarıdır ki, kiçik devlətlərin üzərinə bacı xəraşlar qoyub, onu müxtəlif yollarla götürüb gedirlər. Bəli, dağıdılan sərvətin böyük əksəriyyəti onlar üçün dağıdılır ki, toxumayın bizə alın. Tarixən belə olub həmişə. Bilməyən geçsin, örgənsin. Maması örgədə bilməz. Elələrinin maması çətin örgədəcək. Niyə? Çünki bilməyib axı. Zadına şey yeyinəndən gecələr barlarda olub. Bir tapır ki, balasın otura qabağına örgədə. Hər iki xalqın siyasi, iqtisadi, sosial, hərbi, informasiya, elm, mədəniyyət, mənaviyyat və ekologiya sahələrinə olan təhdidlər aradan qalxar. Bəli. Həmin devlətlər bu düşmənçiliklərimiz aradan qalxsa, bax o sahələrə, o milli maraqlarına təhdid edə bilməyəcək. Bunun nəyi pisdir? Bunun nəyi pisdir? Hər iki xalq,
hər üç xalq daha doğrusu sülh və əminamallıq içində Ermənistan və Azərbaycanın diqqət eləyin BMT tərəfindən rəsmən tanınmış coğrafi əraziləri daxilində insan kimi yaşamağa başlayacaqlar. Diqqət edin. BMT tərəfindən rəsmən tanınmış coğrafi əraziləri daxilində. Bəzi insanlar hətta BMT nə olduğundan xəbəri də yoxdur. Anlamaq istəmir ki, BMT üzvü olan hər bir dövlət özünün coğrafi ərazi xəritəsi ilə daxil olur ora və tanınır BMT tərəfindən. Artıq BMT tərəfindən ərazisi tanınmış dövlətin ərazisinə təcavüz eləmək olmaz. Baxmayaraq ki, ermənilər bizim ərazimizə təcavüz eləyib və bu dəqiqədə yazacaqlar ki, bəs onlar niyə eləyir? Onlar ona görə eləyir ki, sadaladığım dövlətlər birinə qaş, birinə tut deyir, ona görə eləyir. Söhbətin elə qayəsi, mahiyyəti budur. Qan, ağlın kəssin, olmayan ağlın kəssin. Cənub Qafqaz Respublikaları bütün sahələrdə yüksək inkişaf əldə edərək, dünya özünün sözün əsl mənasında möcüzələrini nümayiş etdirə bilər. İstənilən alim, istənilən siyasətçi, istənilən sayr sahənin insanları otursun, da Fatmanı sənin o zat qızına tapşırmasın, o şey qızına. Gecələr sümsünüb, tulla qancıq balası kimi o barların qabağında sərxoş olub qalalı yanı qızına tapşırmasın. Yarım saat vaxt olan kimi girsin bura alına gələni yazsın. Otursun məntiqlə düşünsün, görsün ki mən nələr deyim. Bəli, o xarici devlətlərin təsiri altından çıxa bilib, bu milli düşmənçiliyi Cənub Qafqazda arada xalqlar arasını götürə bilsək, Cənub Qafqaz dünya meydan oxuya bilən bir region xalqlarına çevrilə bilər. Bu da əsas məsələ. Söhbət bundan gedir. Yoxsa siyahını çox uzatmaq olar. Amma hesab eləyirəm ki, anlayan insanlar üçün bu qədər bəsələdir. Bundan artığını demək ehtiyac yoxdur. Anlayan insan yarım kəlmədən anladı ki, mən nələri deyirəm və hansı mərkəzə vururam, hansı diqqəti haralara yönəldirəm. Qaldı Qarabağ məsələsinin açarı, Qafqazdakı bu düşmənçiliyin açarı özümüzdədir. Heç kəslə deyil, heç olsa da verməzlər onu. Olsa da o açar, onu bizə verməzlər. Nə erməniyə, nə gürcüyə, nə azərbaycanlıyə. Ona görə ki, o qıfılı onlar yaradır. Niyə versin ki o açar? O açarı onlardan götürməyin yolu, müdrik insanların elmli, bilikli, dünyaya görüşlü insanların oturub bu cındır mındır sürüsünü döyüb, töküb, öz hininə doldurub, sərbəst oturub bu məsələ üzərində işləmək lazımdır ki, özü öz firavanlığını qura bilsin, yarada bilsin. Bunun yollarını digər ölkələrdə axtarmaq ya körlüqdür, ya xarici ölkələrin xüsusi xidmət orqanlarına sözün əsl mənasında agentlikdir, başqa bir şeydir. Bəli, sözün əsl mənasında agentlikdir. Bax, sadaladım sizə, hamınızla bir-bir eşitdiniz. Yeri gəlmişəm, paylaşım edin. Elə bilməyin ki, yadımdan çıxır. Paylaşım edin. O sadaladığım hallar baş tutarsa, bəs bu kimlərə xeyir verməz? Yuxarıda dedim. Yuxarıda dediyim o devletlərə, təbii ki, devletin maraqlarına zərər yetirəcək. Yəni, özgələrdən, bizlərdən qopartdığını qoparda bilməyəcək. Bunu xarici ölkəni başa düşdük. Yüzilliklər boyda ingilis də, rusu da, farsı da, başqası da başa düşdük.
Başa düşmürəm, özümüzün içimizdə burada yaşayan babası Kəblə Müslümünün görüz çatlamış, nənəsi Fatmanı sənin zadından pırtlayıb çıxmış cındır sürüsün, başa düşmürəm ki bunlara niyə ağır geçsin və acıqlansın bu məsələ bunları. Onları başa düşürəm. Bəs bunları bunlara bu niyə sərf eləməsin ki bunlar buna etiraz eləsinlər, qəti, qəti etiraz eləsinlər. Adını da bəzi halda qoysunlar ki, yox, biz zadır, Köroğlunun nəvəsiyik. Ondan sonra canım sana desin, nə bilim, Cavanşirdən törəmişik, Babəkdən qalmalarıq, nə bilim, kimlərik, kimlərik. Biz oranı qılınç gücünə alacaq, özlə gedib oturacaq Yerivanda. Bədbaxtın ya, qınamıram e. Da bir ölkənin ki, yüksək rütbəlisi də ki, gedib oturacaq Yerivanda. Da onda bunun bu qanmazını da tər başa salın. Bir ölkənin ki, yüksək rütbəlisi deyə ki, Yerivanı da alacaq. Və nəzərə almaya beynəlxalq hüququn qoyduğu qadaları nəzərə almaya BMT-nin tanıdığı sərhədləri. Nəzərə almaya bədə ağında dünyanın ayağa qalxıb onu kapitulyat eləyib yerlə yesan eləməyini. Sözü də deyirlər. Da bir halda ki, bunun zırpısı, yekəsi belə deyil. O cındırından o ağlı kəsməyənlə nə olmasın? Nə ağlı? O ağlı kəsməyən nə qanacaq ki, sən nə deyirsən? Bir sözlə, ay qeyiz, qardaş, çətindir. Bax, buna görə çətindir. Akilər, indi Köroğlu bədəsi deyil, Qazan xan bədəsi deyil, və ya Həzrət Əli bədəsi deyil, indi İngilisin, Amerikanın, Rusun, NATO-nun, ATƏT-in, Avropa İttifaqının bədəsidir. Qılınç, nizə, qalxan, əmud, toppuz vədəsi deyil, atəfəngədaş. Dörd tərəfimiz atom silahlarına malik olan hegemon ölkələrdir. Ağızların da ac canavar kimi açıblar, marağa atıblar üstümüzə. Və bundan artıq mən nə qədər izah eləməliyəm? Nə qədər? Allah sana rəhmət eləsin, növ satan əhbər kişi. Bizim Qərbək kəndində mənim yaşlaşlarım yaxşı tanıyırlar. Yadlarına düşər. Rəhmətli bir Əhbər Əliyev var idi. Sisiyandan gəlib çıxmışdı bizim kəndə. Bəli, Sisiyandan. Özlə yalan geçək deyirdi, cömətdən də əslim kökü. Tək idi. Kimsəsiz bir kişi idi. Bizim kənddə evləndi. Uzun müddət yaşadı. Əvvəllər 60-cı illərdə at arabasında bir neft projəsi vardı. Kəndlərdə neft satardı. Sakit adamıdır, yaxşı insanıdır, Allah rəhmət eləsin. Bir dəfə danışmışam sizə, yol gəlirdim Gəncədən Ağdam obyektlərini yoxlamağa gedirdik. Gördüm stansiya Mingəçevirdə əhbər kişi dayanıb, beli-belə bükük, beli əyilib. Şoförə dedim ki, Balodya, saxla o kişini götür. Maşın saxladı, arxaya verdi ki, çatsın əhbər kişiyə, əhbər. Baxdı, gördüm, mən oturmuşam. Dedim, otur, həpər, nə isən burada? Bir zülümlə oturdu maşına. Dedi, sür şoförə və işarələdim ki, sür. Dedi, Cəmal, dinmə, bala, dinmə. Mənim boynum sınıydı. Dünən oradan buruq gəlmişdim, Mingəçevirə, ayrı şey dalıncam. Ayrı şey də bədvanəyə vermişəm. Belim ağrıyır. İndi rəhmətli Əhbər kişi kimi nə dalıncan gedib, nəyinizi də bədfanəyə verdimi? Qoyun, imkan verin, imkan verin, kömək eləyin, imkan verin, yox. İmkan verin deyəndə siz nəsiniz ki, nə imkan verməyəsiniz? Kömək eləyin. Demirsiniz, biz, xalq, vətən, xalqın rifahı, xalqın rifahı deyə oradadır. Çıxın,
O kabinetlərdən çıxın çölə, o hökumətin sizə verdiyi kabinetdən, bəli, dədənizdən qalmayıb, babanızdan qalmayıb. Hökumət verib. Özünüzün də olanını çölün geri, xatırladıram sizə habağı. 1988-ci ili. 88-ci ildə əyninizə şalvar yeyməyə pulunuz yoxdur. İndi maşallah, bəziniz imarətlər tikdimisiniz. Hardandır? Hardandır? Dəyəri 10 milyon. Bəli, eləmiz var ki, imarəti var, dəyəri 10 milyondur. Təkcə elə bu hakimiyyətdəkiləri niyə sadalayır ki? Sizinkiləri də sadalayaq da. Hardan aldınız? Təkrar edəm, 88-ci ildə hoppanın meydana girəndə aybınızı örtməyə bir şalvarınız yoxdur. Üstə gəl, olmayanınıza da o kabinetləri hökumət verir. Yalanı yoxdur, yalan deyirəmsə zat-ı kökümələni. O kabinetlərinizdəki o buyurduğunuz kəhliyə, qırqola oxşayan gözəl, turaş kimi katvələrinizin əməksin, can güdənlərinizin, sürücülərinizin, hamısının xəşlərini hökumətdə işləyən müəyyən adamlar aylıq aylıq odur. Demirsiniz xalq, durun, əliniz bəy zadında deyil ha, oturun avtomaşınınıza, o axranınızda, ətrafınızda. Bakı və Bakının ətraf rayonları inatsan yerə düşməz qaşqın köşkün əlindən. Gedin oturun, deyin siz bizim xalqımızsınız. Qalxın qaydırıq evimizə. Dinç, əli yalın, heç kimin haqqına, hüququna toxunmadan, heç bir polislə münaqişə yaratmadan, yollar boyu nəqliyyatın incensiv hərəkətinə maneçilik eləmədən, yol nişanlarına toxunmadan, yol boyu yaşayan sakinlərin rahatlığını pozmadan, ucadan qışqır-bağır eləmədən, səs-küy salmadan, dinç, əli yalın qaydaq gedək tərk elədiyimiz yurtlarımıza. Bax, o hegemon dedilərə də deyək ki, o Azərbaycanımıza ki, sıxır ey bağlı qapılar arxasında. Onlara da deyək ki, qardaş, özünüz deyirsiniz də, müharibə olmaz. Özünüz deyirsiniz, müharibə olmaz. Biz də deyirik, olmaz, olmaz. Lap yaxşı, lap yaxşı də. Ən ucuz yolu, ən tez yolu, ən asan başa gələn yolu budur. İndi biz qayıdırıq yurdumuza. Tökülün, baxın, görək. Bizi yolda döyən, güllə baran eləyən kim olacaq? Amerikanın səfəri Azərbaycanda, İngiltərənin səfəri Azərbaycanda, İranın səfəri Azərbaycanda, Rusiyanın səfəri Azərbaycanda. Nə bilim o BBC, Amerikanın səsi, nə bilim filan kəsin gülüşü, televiziyası, ondan sonra mətbuatı hamısı Azərbaycanda. Onlar da tökülsün, basın görək. Bizə qarşı qeyri-insani rəftarı edən kim olacaq? Evimizə qayıdanda. Evimizə qayıtmaq üçün bizə icazə lazım deyil. Deyil. Biz öz ölkəmizdə sərbəst hərəkət hüququna malik vətəndaşlarıq hamımız. Bunu etmək əvəzinə bütün günü söydürürsünüz. Dəfələrlə demişəm didərginlərə, qaşqınları. Ki, qaşqın mitingə gəlmədi. Qaşqın getdi çörək bol istədi. Qaşqın getdi kuxunu meybeli istədi. Hamınıza deyirəm, kömanıza deyirəm, axsaqqalınıza deyirəm, cavanınıza deyirəm. Qaşqın gedib, o meybeli dilənçi kimi istəmirik. Qaşqın deyir ki, bu devlət layihə smeta təsdiq eləyib, pulunu da ödüyü sənə. Bu, bizə verdiyiniz müvəqqəti yaşayış evlərində mətbəx meybeli olmalıdır, qaz plətəsi olmalıdır. Hanı, niyə mənim isəmirsiniz? Gətirin, qoyun yerinə. Qaşqın onu istəyir, sənin arvadın istəmir. Arvadın istəsə, basıb o qaşqının gözün çıxardaram ki, qalxın arvadın, ne istəyirsən? O arvad onun adına aformut olunub, sənin adına aformut olunub, ifa. Niyə bu sözləri dedirtdirirsiniz özünüz?
Axı mən dəfələrlə demişəm ki, mən istəyir canlı ekran, istəyir az TV olsun, istəyir ictimai TV olsun, nə bilim, nə TV olsun. Harada olsam bu sözlərə deyəsəm. Çünki qanmayanı qanmır Allah. Qanmayanı qanmır Allah. Ki otursun yerində bir düşünsün ki, nələr deyir. Yox, mən silah versin hazıram. Elə İranda, Rusiyada, Amerikada, nə bilim İngiltərədə hazırdır. Onlar da hazırdır. Onlar da hazırdır ki, cındır güllü sənin oğlu o vədəki kimi zırt bir güllə atsın, elə yapışsın boynunu. Onlar da hazırdır. Onlar da hazırdır. Sənin ağlın kəsmir. Mən neyim sənin ağlın kəsmir ki? 30 ildir görmürsən ki, o devlətlər qəsdən törədib bunu, imkan da vermirlər ki, həll olunsun. Niyə imkan vermirlər? Bax ona görə, o sadaladığıma görə ki, qoy Cənub Qafqaz Respublikalarını saxlayım özümün hegemon göstərişim altında və onlardan nə bacarlar mənimsəyir. Bax buna görə. Budur demək. Kimin sözü olarsa zəng eləyib mənə deyə bilər. Buyurun sözünüzü. Nə sözünüz var deyin. Efirdən çıxandan sonra mənə zəhlər gəlir, narahat edir məni, mən efirdən çıxandan sonra. Efir zamanı vurun, bir başa da çıxın efirə sözünü deyin. Görüm kiminlə sualı var. Əbəz Eloğlu Mirzəyev. Yeri gəlmiş yəni Əbəz Eloğlu Mirzəyev. Mən neçə illərdir sosial şəbəkə istifadəçiyim. Həm canlı efirdə oluram, həm də statuslar yazıram. İlk dəfədir ki, Əbəz Eloğlu Mirzəyev profilini eşidirəm. Ola bilər ki, əvvəldərdə başqa profil olub, dəyişmirsən ya əlavələri eləmirsən. Səhərdən nə deyirəm? Bax, sual vermişsən ki, Cəmal müəllim, nə məsləhət görürsünüz? Ermənilərlə münasibətlərimizi yaxşılaşdırmalıyıq mı? Ay Hazarat, bəlkə mən Azərbaycan dilində danışmıram. Erməni mən başa düşsəyim, mən nə deyirəm? Məni eşidən erməni elə qəşək mən başa düşürsün. Mən Azərbaycan dilində bəsərdən nə danışıram? Ay, emin Allah deysin. Ay Kəblə Müslümünün qəbri çatlasın, sümükləri alışsın, yansın. Bəs nə deyirəm? Səni qoymayan var, məni qoymayan var, mənini qoymayan var ki, münasibətlər düzəlməsin. Qoy əbədi düşmən olsun. Qoy əbədi düşmənsi nə eləsinlər ki, onları istismar eləyə bilək. Bəli. Salam əvə, axşam xeyir, nəsəsən dərdə? Abətin seyir qardaş, çox sağ olun. Bildirək ya imkan yaradaq, çox adamlar olar ki zəng eləyər də, çox zani saxlamayaq telefonu, buyur. Yox, burada var əli, tarixdə də görsən o erməni ilə bağışıq məsələni. Tibdə də bu sübut olur ki, belə elmdə elməri xəstəliyyatı bir xəstəlik var. Yəqin ki, bunu eşitmiş olarsınız. Elməri xəstəliyi bu başqa millətlərdə də, Farslarda da, Türklərdə də müəyyən qədər var. Elmənilərdə bu 95%-dir. Yadımıza salaq. Hələ şeymənilər xaincini yerləyir. Babəkin, Şeyh Şamili, hələ Babəkin vaxtının göz yüzümündən qabaq. Bildim. Azim müəllim, bunun hamısını bildim. Azim müəllim, bunun hamısını bildim. Bunun hamısını o oğraş müəllimlər mənə 60 ildə sizə evi oxuduqlar. Bunu bildim. İndi mənə de görüm. O xain erməniləri, Ermənistana qovu çıxartmaq gücümüz var yoxsa yox, bunu demin. Yox, indiki zamanda yoxdur. İndiki zamanda bizim özümüzə qalsa var. Amma
bu dediğiniz gibi Rusya amili var, dünya amili var, Avrupa, Karb, Amerika, ne bileyim Fars, obisi, obisi, İran, ne bileyim ne. Yani Ermenilerle 1905'inden sonra barışık oldu, 18'inden sonra barışık oldu. Bunlar Ermeni milleti, öyle bir milletti ki her bir şey haline verirler. Bir daha sonra Cinota Vakfı'nda bir şey okuyorum. Bu Rus yazı, Rus tarihçisi. İndi yazmayayım, kalakta yazılındı korlar. Ermeniler Ruslara karşı hayatından artık haline yerliydiler. Bu Ermeni hısreti, bu Hitler'e de hainlerinler, Rus'u, o milletle barışık sözleri mümkün olmur. Onlar barışmır, onlar barışsalar. Ay kardeş, yani ay kardeş, ay ayrı təhsil adam, ayrı təhsil insan. Burada barışın adı şəkil değil. Cemaat yazın ora, çaymışam, sen yazın görmüşsən sakıda. Dediğim o ki sakit, otur tutup öz harabasında, öz evinde. Ha bəs neyi deyirəm mən? Ha neyi deyirəm mən? Mən de deyirəm ki, ay Qarabağı tərk edən Qarabağlı kəbləmüsü, sənin başqa çıxış yolun yoxdur. Qayıt Qarabağına. 60 bin, 70 bin ermeni yaşayır Qarabağda. Milyon yarım sansan, qayıt yaşa da orada. Yaşayacaksa... Atam Allah rahmet eylesin. İndi bana de görüm. Bana de görüm. Qarabağımı qaydanda, biz qaydanda. Biz Qarabağı qaydanda. Gidip o Ermənistanın sərhədini de basıp keçə biləcəyik. Şerefini lazım dedi, dünya tarafından, BNP tarafından tanımış devletler. Atan Allah rahmet eylesin. Bir saati de keşmek lazımdır. Beni. Dünya tarafından tanınmış, bu bir milyon, milyon yarım Azerbaycan yok, yüzcanın Azerbaycanlı. Burada hurriyeli, basit kesin, Ermeninin o tankı da, tayarası da, o banditi de, silahlısı da, generalı da, bak bir dakika yüzde. Ele Ermenli de, Ermenli de. O sifete salam, Ermeninin sade zahmet insanı değil. Ermenide de kırılan, Ermenide de kırılan, ölen, kanı akan, şehit olan, hamısı, her 100 şehidin 95'i, 96'sı sade zahmet insanlarıdır. Yüze yüz. O cümleden bizde de. O cümleden bizde de. Bak kimlerdi bu düşmençiliği salanlar? Karıştakileri dedim, dahildakiler dedim. Her kim ki bunun karşısını alır. Tam razıyam. Belli, her kim ki bunun karşısını alır bu halk. Her iki halkın, her üç halkın düşmanı odur. Doğru aldım ben sana doğru biliyorum, başa düşürüm. Bir de bizim o Hünnat Kermed'i ben de çağırmıyorum, o gelir yaramanı alacağım, ne diyeceğim diyen adam. Bir kere kent hala alabilmek birbirine müdafiye. Bir kere lale kaka. İrahmetliğin oğlu, kent girsin onun gözüne. Kent girsin onun gözüne. Kent almaya aynı dursun. 25 yılda beni bir quru çaylağın bu yüzünden, o bir yüzüne 50 metre yolu keçirde bilmiyor be. Tüpürüm onun o pagonuna, ben onu sağıram mı? Ben onu it yerine koyaram mı ben? Hem yadına gelir atıyor dövüşlerinde. Bir tane Lale Tatlı göre biz kimleri itirdik? Raygın Oruzov kimi. Neler ilerlenmiş? O İlham İsmail indi gündeme getirdiğini Raygın Oruzov sağlığın belliyirdi onu. Yoksa öyle değil. Arkadaş, bütün bunlar hamısı, bak lakanik, konkret sual, konkret teklifti bu. Ya buyurun alın, alabilmediniz. Size geçen yıl değildi. Geçen yıl değildi ki ya alın ya karşımdan çekilin bu millet karşısına. Alabilmemişsiniz. İndi karşımdan çekilin. Çekilin. Bunun çaykana siyasetçileri de o gedeler var ya, o kabağında kızlar saklıyorlar. 25 yıl oturup orada bir bir yerdi işte. Lafata götürüp yer kazmayıp. Meyveçiliğine mi meşhur olmayıp, mallarıyla meşhur olmayıp, ekinçiliğine meşhur olmayıp, hardan alır ha pulları? Sadalıyla mı sahiden? Hardan alır? Evet. Gerek adına, evet. Familyasını değil mi?
O uşaq nə idi o? Mehman gedib çəkmişdə şəkilin. Mehman gedib o nazirin villasını çəkincən, o da geçsin o Ağ şəhərin girəcəyindəkin də çəksin də. Haradaydı, götünə şalvar tapıb geyinə bilmirdi bu adam. Bu milləti köylüyə köylüyə, qama qarqa eləyə gəlib hamısı çıxıb ona. Bunu xaricdəkiləri başa düşürəm, ey Azim müəllim. Xaricdəkiləri başa düşürəm, özüm devlət prinsipini qoruyur. Daxilimizdəkiləri başa düşmək olmur, ey. Hə, daha üzr istəyirəm, qızını aparıb İngilisin altına yıxıb, onunla fəxr eləyəndən nə gözləyirsin mən? Hava kimi gözləməliyəm mən? Nə vaxta kimi gözləməliyəm mən? Operasiyaların zaman dur yerləri gedirdi, basıb gedirdi, qabarı kəsdilər, qoymadılar. Cüz yoxsa nə döy? Bir dənə lələ təbdə görə xüsus təhnaqlı kəşfiyyət bir qadası nəsr oldu. Qaç dənə bir olan nəsr elədilər. Açı. Ay, tavşı belə aldıq, madalini belə aldıq, sevişləri belə, ermənilər bir dərə çalırdı. Əvəz çalır, nəyə aldı, ləhətləmədən başqa nəyə aldı? Çocuq əzərində 94-cü dərəmətli dərəlinin keçidi, oradır əməliyyatında alınmışdır çocuq əzərində. Bir ailə də yaşıydı, bir əvvət üçün orada yaşıydı. İndi biraz tərkəzliyi təmir olundu ləhətləmədən sonra. Heç nə, bizim bu, mən o dələ demişəm yəni. Bu vayinli yalandan heç nələr, əllərindən bir şey gəlmir o vayinli. Cəmaata imkan versinlər. 100 min, 150 min basıb kessə orada bunlar qabağımızı kəsməsə kəsə bilməz. 100 min insanın qabağını sənin öz devlətin kəsə bilməz. Öz devlətin bir dənə çıxış yolu qalacaq. Niyə hər şey dedirtirsiniz adama? Niyə hər şeyi vadar edirsiniz adam desin? Sənin devlətin bir dənə çıxış yolu qalacaq ki, müraciət eləsin ki, ay BMT, ay o hegemon devlətlər. Buyur, mən insan səninin qabağını alıb etmirəm. O da onu o vaxtı deyər ki, o vaxtı deyəcək ki, içərdə tez o qızın ingilisin altına aparıq yıxam, imkan ver sözümü deyim, mən imkan ver sözümü deyim. O vaxtı onu deyə biləcək ki, o qızın aparıq ingilisin altına yıxam, yürüb ingilisə pısıldamıya ki, momentdir. Xalqın qarşısını o ala bilmir, mən alacam, onu çıxart, məni qoy. Bax, onda sənin devlət rəhbərin görəcək ki, xalq onlandır. Ondan bir yerdədir sənin devlət rəhbərin nə cür lazımsa risk eləyə biləcək. Nə cür lazımsa risk eləyə biləcək. Sən təsəvvürün qəsəm, Azim. Azim Məllim. Azim Məllim. Bəli, başını qatırlar. Azim Məllim, sən təsəvvürünə gətirirsən bu gecə nə olur? Bu gecə möcüzə baş verib. Üstörtünə sənə deyirəm, o adam var, ey hərdən birdən danışırıq, ey xarici ekranlardan biri. Mən özüm vermirəm səsini. Ekrana buraxmıram səsini. Mənlə iki dəfə danışıb. Nə desə yaxşıdır? Töş mən deyəni və üstə gəl, mən ona izah elədim ki, sənin devlət rəhbərliyini, o topunu ona çövməyin, düzdür. Devlətin rəhbərini üzr istəyirəm mən, yetim vəziyyətinə salmışıq, yetirən yerindən qalxan, yerindən qalxan cümur ona. Bir adam birimiz çubuğuca devlət rəhbərinin işini qolundan tuturuq mu? Hasımız ayda qoyulur, dağıdırıq. Günahkar da bunu eləyir. Bu adamı da danışdıran ərdir. O qohumunudur. O Türk devlətdə çoğu işlər vəzifədə ortan o qohumudur. İndi qulaq asla. O özü indi qıraranı qatırsın, meydəsin, nə varsın, bəlkə burada bir şey olaraq. İndi qulaq asla. Qulaq asla. Bax, o cür adam, o cür adam bu gecə mənlə danışığında dedi ki, bəli, çıxış yolu yoxdur, yeganə yol sən deyəndir, sən deyən baş tutsa, devlət rəhbərimizdə bütün dünyanın devlətlərin rəhbərlərindən yaxşı, insaflı, ədalətli rəhbərlər olacaqlar. Axır ki, o sözü mənə deyib, özü... Ətrafdan yapışmışdı, prezidentdən,
birinci bitki prezidenti tarifliyirdi. Sonra o birisini bu birisini o ara bu ara fırlandı. Akşi. Akı da geldi benim için o Molla'dan başka bir, bir üç gün aile haberlerine şeylerdi. Bu Molla kurma bir size deyirəm ki oldu. Bu halkın diğer çıkış yolu yoktu. Diğer çıkış yolu yoktu. Halk nəinki torpaqlarını, nəinki ərazilərini, xalq özünün dövlət rəhbərlərini, bax o xarici hegemon qüvvələrin əlindən, təsirindən xilas edəməlidir. Bunun da bir dənə yolu var. Dəqiqədən buradan bir oturub yürüb ora iş vermək yox. İş verirsən, uğraş binamız. Dünəndən çığır-çığırırsan ki, İkreyla oranı qərbi diplomatlarını ələ alırlar. Rüşvətlə ələ alırlar. Sən gedib iş verəni yerirsən, bu da məcbur olur. Dünən 10 manat rüşvət vermişsə, bir 20 manat rüşvət verir. Sən bu devləti, bu vətəndaşları belə ağır vəziyyətə salan sizin İngilisin, Rusun, Farsın, Nemesin qucağında oturmanızdır. Bunu qanmışsınız siz. Öyle bir 100% olan hamısı belə belə gedib oturmuyorlar onlar. Bura bakıyorum. Onlar karıştırır. Bəli. Gözlerinde burada, bazılarında burada, elə bilirlər elə devleti, ki de, ha valla billa İlham Əliyev. Deyəsən ki, gəlin, hər hansı istəyirsən hazırda devlet, dərəfər vəzifədə oturanlar, istəyirsən de bu, nərin kədəkidələr var, hep bəylər. Bəylər. Bunları getirir, qoyarlar. Bir həftənin, bir ay içində Zərbaycan yerisində silir. Bəli, akşi elib, elib ya görmüşük de bunu. Ha bu İlham, İlham Əliyev. Ben de onu tariflemirəm, olanı fark edirəm. Pişim pişim ben, ona kadar alayım, buna derdin alayım, bunun körlü devamın, onun körlü bir devamın bu devleti saklayın. Bu devleti saklayın. Hey sözü, özür istedim. Bizim işimiz ona, bu 10 milyondan hiç olmasa da 2 milyonumuz, 1 milyonumuz buna kömür eylesin. Ben, bura bak, hey, o değil benim. Beni koymuşsunuz yetim. Hamınız sökülmüşsünüz mənim üstümə. Ağzınıza gələni yazırsınız haqqımda. Gözünüzə görkəni deyirsiniz haqqımda. Nə bilim, yürüb xaricə deyirsiniz. Xaricdən bura deyirsiniz. Buradan xaricə deyirsiniz. Mən də tək yetim adam. Mən niyə sizə sizdən eləməliyəm? Gücünüz çatacaq mən. Bin, qulaqsək. Çox eləyəsiniz. Bəli. Devletçilik olma üçün de legitim prezidenti var ölkənin. Bunun da bak, bunu kömürlerdir yaxını bizə. Kulağız görmeyin, kim örgədi ve bu xalqa? Kim örgətdi Qarabağsızlığı? Kim örgətdi? Qarabağdan qabaq, ben dəfələrdən demişəm orada, o da ya, Dərəvəzdən, Zəngəzurdan, İrəvandan, Gölçədən, sel kimi axtıq gəldi, töküldük bura. Hava biri bir dəfə, təşkil elədi, bax belə çıxdı ki, ay cəmaat, gəlin qayda gerek. Yetirəni bura çatıranı hakimiyyət üstündə qırğına başladılar. Hakimiyyət boğuşması başladılar. Gərək mən prezident olam dedilər. Hamısı prezident olmaq üçün bir-birinin arvadına, uşağına, qızına, ölənlə, dirənlə ən əxlaqsız ifadələr işlətdilər. Topaqlar da heylə-heylə qaldı da. Heylə-heylə bizi də öyrətdilər də. Heylə-heylə indi Qarabağ dərgini öyrətdilər də. Qarabağ dərgini niyə təhqir edirsiniz ki, çıxın ortaya bunu devirək. Eləmir devlət devirməyi Qarabağda. Qarabağ dərginində canın yanır, düş qapı-qapı, özün də yer azlarını, mənim də bu bədbaxt Qarabağlılarımı. Qoşulaq bir-birimizə. Qayda çəkədə yurdumuza da. Qayda çəkədə yurdumuza da. Niyə burada kimisə yıxmış, kimisə qoyacaq? Prezident. Onlara qara bağlarını deyir, onlara ağmına lazım. Bak, senin tək ağmına lazımdır onlara. Bir Azərbaycan bu var dövləti budur, var. Dert budur. Onlar qara bağlı deyir, onlar deyir, elə qoy, qara bağlı, orada qoy, hər şey yandan. Budur da, söhbət ondan getmir, erməniyə ərzə yazaq ki, gəl bizlə barış. Erməni, Erməni, erməni ola erməni yazmışdı da, 92-ci ildə gəlmişdi da, deputatları gəlmişdi bura. Xəlbət yollarından gəlib, yekədə bir zırfı siyahı gətirmişdilər ki, alayım bunu, Aysa Qəmbər, bizə şərait yaradın, Dağlıq Qarabağdan çıxaq, Çerez Gürcüstan keçirdin bizi Gürcüstana.
Üstü açılmadı, o sırrı bastırıldı. Rəhim Qazıya bu yaxınla donaşdı dedi. Bizim bugünkü gündə başımıza gələn torpağımızın getməyi, bir-birə qaçqınımız olmağı, o hamısı, bax o İsa Qəmbəridir, Tənav Şeynovudur, Arif Aziyevçidir, nəvlin başlarında da duran Elçi Bəyidir, o birisiydi, bu birisiydi, Rəhim Qaziyev idi, Etibar Məmmədov idi, nəvlin kim idi, onlar, onlar, Kamran Bağırov kisiydi, bunu deyirizlər, Rəzirov gəldi, Rəzirov kisiydi, bunu deyirizlər, Ayaz Mütəllibov gəldi, Ayaz Mütəllibov pis oldu, Çay Yakup Məmmədov oldu. Bu pis oldu, gəldi. Bunlar bir dənə Nazimin 10 nəfəri BP-sinin qabağından qaçdılar. Doğdular hələ. İndi doğrular açılır. Dəstək edirlər. Ay kişi. Heydər Əli bunlar hansı bir işdən çıxartdı? Yani, heç bir işdən çıxartmadı. Hansı dəlifəsini doldurdu? Mahir Nazim, Salim Məmmədov, Baş Nazirin birinci mağdurdu Mahir Əhmədov. Bunlar o da işlədilər. Evdələri bunlar işlədilər. Hamısı evləri doldurdular. Hamısı evləri doldurdular. Heç bir iki işlə çatmadı Heydər Əliyev. Bütün bunların hamısı... İstifa verdi, məcburiyyət qaldı. Bütün bunların hamısı Fatma Nisar badından, Gülnisa Arvat kimi oturub bütün günü dedikodu eləməkdən, gilə eləməkdən başqa bir şey vermir. Səmərəsizliyi baş qatmaqdır. Kişiliyi çatan, qeyrəti namusu olan kişi, düzgün kişi, təmiz arvad deyər ki, ay İrəvan, Naxçıvan və Qarabağ dedərginləri və Gürcüstan dedərginləri. Gəlin qoşulaq bir-birimizə, dinməz qayda ki, da elimiz obamıza. Bax, düzgün çıxış yolu budur, başqa çıxış yolu yoxdur. Yoxsa küyləmək lazımdır ölçü. Xalqlar arasında düşmənçilik əbədi olaraq davam eləsin. Əbədi olaraq davam eləsə, bugünə qalan Azərbaycan bir neçə əldən sonra heç o da qalmayacaq. Düşmənçiliyin nəticəsi bu olacaq. Çünki düşmənçilik toxumu səpənlər özləri bilirlər, neyin edirlər. Bunu ağılla düşünmək lazım. Özlər, bu 50 dənə partiyadır, nəvrin 55-dir, nədir? Hamısı da deyir ki, kim mən dediyimi demədi, xalq düşməndi, xaindi, satqındı, nə bilim, şüklondu. O sözü deyənin dədəsi də xalq düşməndidir. İmkan ver sözünü deyim, Asım Əlim, and olsun Allaha. Əsəbimin elə baxdırdı ki, əsəbimin elə baxdırdı ki, sözüm kəsilsə, bax, götür bu kompüter zadda, vuruqlanmadan da. Yox, yox, yox. O sözü ki, kim deyirik? O sözü deyənin özü də. Anası da, arvadı da, nəsli də, babası da, yeddi arxa dönəndi də elə o ingilisin, urusun, farsın, nə bilim, nemesin, nə bilim, nəyin nökər olub. Dedi, yolu dedikdən, nemes baban Abbas Alini 41-ci ildə o bəyi öldürüb heç meydin də tapırsan. Bəs niyə qızını aparıb nemesə vermişsən, köpək oğlu? Bəs niyə gedib indi nemesin qucağında oturursan, dəyyüz? Əbədi düşmançılıqdır. Nemes 300 min Azərbaycanlı qırdı, 300 min. Yalan deyirəm, Nazım mənim. Bəsinətər oldu, bugün Nemesdən öpüşüm, buradan bura da qapı bir qonşuma deyim ki, yox, biz əbədi düşman olacaq, Qafqazda ermənə qalmamalıdır. Kimlə nə deyirsən, onu alış. Alışda heç olmasa bir kişili sifəti barı da, alışın dalında heç olmasa rəhmətlik. Mina boyda bir nəhəng arvadı vardır. Sənin nəyin var? Arvadın Allah bilir haradadır. Niyə çözü? Babadın vardı. Ata Moskvada, ana Dubayda, bazı nəvlin filan vardı. Nəsə belə bir şey vardı. Allah rəhmət eləsin babamın ana. Qardaş. Qarı xəbər varmı? Qızı haradadır, arvadı haradadır. Qayıdıb, qayıdıb getmək lazımdır doğma torpağımıza. Hansı ki o torpaq beynəlxalq millətlər təşkilatına biz üzv olanda Azərbaycan ərazisi kimi qeyd olunub və bu gündə tanınır. Və BMT Təhlükəsizlik Şurası da deyir ki, Ermənistan öz qoşunlarını oradan çəkib işğalla deyə ərazidən çıxmalıdır. Biz də gedirik ora. Erməni oradan çıxıb, çıxmayıb, qoşunu çəkib, çəkməyib,
onu BMT biz gələndə gələr ora, biz ora gedəndə o atət gələr, biz ora gedəndə o nöyt durbası boyu, o sümürüb aparır, ey Azərbaycan o durbalar, o durba boyu Amerikada qətdə gələr düzülər ora, dəyərə düdü uşağı düdü, sən öl bunlara atəş açsanız, külünüzü göyə sormağa məcbur qalmışıq. Dəyməyin cəmaat gəlsin, keçsin yurduna, yuvasına. Sən də milyon yarım didərginsə, getir şura 50 min, 100 min ermənidir. Nə erməni var? Şuşada cəmi cümlatanı 4 min nəfər insan yaşayır. 4 min nəfər insan. O boyda cənnət Şuşada. 4 min nəfər bir bizim qərbə kəndinin parasının zadı boyda deyil. Bəli, onlar da imkanı olan ermənilərin hamısı qaçıb. Bəli, orada da qalan. Rusiyada zəndəndə qohumlar, Ərbatos. Orada da qalan hamısı zəhmət insanlar. Ərbatı qaçıb, Rusiyada da tarıxdır. Zəhmət insanlarıdır, talışdan o da müharibə vaxtı qaçanları görmüşük də videoda. Qabağın kəsib güllənirdər ki, geri qaydın. Orada da xalqı elə zor altında saxlayırlar. Orada da zəhmətkeş xalq. İmkanı olan nə var, varı, dövləti, nə qanasını bunlara verir, arada pür olan tərk edilir, qaçırlar. Adam qalmıyor orada, boşdur orada. Bəli, boş otaqlar. Əlsiz ayaqsızlar qalır. Əlsiz ayaqsız da heç əzəldən mənə güllatmayıb. Əlsiz nəyinə, Allah onların nəyinə razı, o misal təhsilə qorlarlı. Bəli. Mən ərimdən çox sizə xidmət edirəm. Larisa qovladır. O gün bir qovlarır oğlan kimdir sən görüm adı nə idi? Yazmışdı ki Cəmal müəllim. Larisa dediyin nə tər yer bəyir dedinsə xəyalıma apardı o günlərə. Görünür qovlardan idi o oğlan kimidir sən. Ha ola bilər. Belədir qardaş. Vallahi əmir, bax indi bizim kənddə qonşu kənd olub da yerləri ilə. Vallahi səhər biz ondan duran dövrün eşyərin yerində kənddə gəlib, çövdən meyvə yığırlar, nə bilim o, tuşlar şeyləmə yığırlar. Həyətimizə evləri gizlər, həyətimizə işləyirlər, məhləmizə. Vallahi onlar bu müharibə qızışara da 90-91-lər kimi yazıqlar ağlaşırdılar ki, bizim dolaşımız buradan idi, Allah bunları öyrəyir. Bəli. Demək onlar da deliydi o vaxtdan. Bir ay yer ermənilər dururdu posta, bir ay elə bir başqa yerdən gələn ermənilər də, Yerəvanamın Leylakandan Bahadan orada bizdən posta. O yer ermənilər duranda bir dənə güllə atılma söhbəti yox. Akşi, and olsun Allah. Müharibə vaxtı Rusiyaya çıxırdılar bəzən, mənlə danışırdılar rus dilində. Dedi ki, mən görürəm, sən təcrübəli insansan. Ay komandir, sən də qoşununu çəkib oradan çıxıb keçsən, mən də qoşunumu çəkib çıxıb keçsən. Valla müharibə dayanmayacaq. Hər ikimiz, bax bu səngərdən çıxıb keçsək, yenə müharibə dayanmayacaq. Müharibəni nə sən edirsən, nə biz. Müharibəni eləyən eləyir, öhdəsindən də gələ bilmir. Onlar da elə deyir, də bax deyir. Elə tutur ki, yox, Qafqazlı erməni qoymayacam qala. Kim nənə qoymayacaq? Nənə Fatman isə eləyəcək onu, yoxsa bacın günlü isə, yoxsa baban kəblənmişsü. Nə ilə eləyirik onu, rəhmətli nə olur? Dar yerdən o qədər yer buraxmışıq ki, da orada xarab olub. Ey də oranızda da bir şey qalmayıb. Valla, yekə danışır. Hədə bir deyirəm də, elə o sözü eşidəndə, canın üçün azim, Həzrət Abbas haqqı nə tənirbim bulursa, hansı şiradəyə deyilmə, bayaq oxudum eyə, bayaq oxudum eyə, o boyda zırpı insan deyir ki, Yerəvanı dalacam. Hətə bu bir devlətin ki, o boyda məsul şahsi, BMT qanunu nədir nəzərə almaya, beynəlxalq hüququnu nəzərə almaya, imzaladığı beynəlxalq konvensiyaları nəzərə almaya. Deyək ki, Yerəvanı daracaq. Ona da bir 5-10 cındır oğlu cındır, cındır qızı cındır. Like basa, urra yaşasın filan kəsimiz eləyə. Da nə gözləsən, bu qara gürü köpək şahından. Sizin kimi qara gürü olan hesabından deyək bu.
Azərbaycan torpaqları ömrü boyu, bax, belə-belə kəsilə-kəsilə, bir ucu Qəndahar, bir ucu Dəmirqapı Dərbənd, bir ucu da deyil hələ. Bax, bununla bunun arası məhz sizin kimi ağlı kəsməyən, ölçüsüz, biçsiz danışıqların hesabına baş qatıla-qatıla kəsilib, qalıb bir Abşeron yarımadası boyda bir Azərbaycan. Elədir, elədir. Rayonda da boşalır. Rayonlarda istəkdən də yaşayışa şey yoxdur. Altın gəlif dolu. Abar, valla gül kimi. Əmi, siyasəti qutardıq. Əsəbləri sakitləşdik. Qardaş, siyasət də öyle bu. Bu siyasət də öyle ki. Əsəbləri gördüm də ona danışım, dədini atır əsəbləşirsə. Ay, yüz dəfə deyirsən. Dünən gecə bu vaxt indi o uşaq bizi eşidir. Mən telefonumu müəyyən elədim, yazdım ki, ay uşaq. O dəqiqə çox mədəniyyətlə, səsimdən tanıdı, Sumqayıtdandı. Ay, əmi deyir, əsəbləşmədəndir, qanmırlar, onlar səni tanımır. Ay, priçom məni tanıyıb tanımamaq, gərək elə hamı tanısın məni. Ay, görürsən də deyilir ki, Azərbaycan dilində deyilir, bax, indi yenə burada, bax, doğma dilimizdə danışıram, hələ yazıb ki, nə məsləhət görürsən. Ay, bəs səhərdə nə danışıram, ay, rəhmətlin olur. Bəs 3 ildir nə deyirəm orada, ayrə bədbəxt olur bəndə. Mənim də dərəyə, yəni sözüm vaxtın torpağımıza qaydaq. Bəli, mənim məsləhətim budur. Heç kim səni o torpağa qaytarmayacaq. Heç kəs. Heç kəs. Heç kəs səni, məni o torpağımıza aparmayacaq. Özümüz getməsə bizi aparan olmayacaq. Heç kəs dünya devlətlərinin icazəsi olmadan kütləvi şəkildə silahlı hücum eləyə bilməyəcək. Bunu nə tərsinin alınız kəsmir. And olsun Allah, o prezident olaydım mən. Beynimə qan vurardı, yapışıb o cındır oğlu cındırın. Qulağımdan gətirib 30 lirardım, dərdim buyur. Amma köpək oğlu, müharibən apara bilməsən, səni nöyt tökür şəhərin ortasında diri-diri yanlar hocam. Akşi, bunu körük, görmürük. Güya o müxalifət dediklərimiz özü görmür. Güya onlar özü gedib imzalamayıblar ki, onu Qarabağ müharibəsini yalnız sülh yolu ilə eləyəcək. Güya onlar bilmir ki, ölkədəki korrupsiyanın, talan olunmuş pullarının böyük əksər məbləği hamısı gedir o qərb ölkələrinə və hegemon ölkələrə bacı xərac kimi ki, alayım, sakit oturun yerinizdə. Bacı xərac istəyirlər də, əsrin 13-cü əsr deyil. Zaddar da, Teymurlah nərdə qururdu, Turan qururdu. Qurduğu, qura bildiyi azim əlli. Yox, heç bir piyan axırı olmur. Heç bir. Məyyən bir zaman kəsindən əsr olur, ondan sonra çəkir gedir hamı. Ən belə müsəhətin ən güclü təlimandan bir təlim götürək. Eşidirsiniz, görürsünüz, bax, ekran açılan kimi mən Moskvadan bir nəfər kürdəmirli insanın səsini özü xaşırmışı buraxıb. Elə təhcə o like eləyənlərdən ibarətdir, elə xaricdə yaşan Azərbaycanlı. Xaricdə yüz minlərlə Azərbaycanlar yaşayır ki, onların elə ədəhurreyləri də var, belə müdürlükləri də var ki, yox qardaş, müharibə eləsəniz. Uzarıq. Bizim gözümüzü qorxuzun. Xilas, Eybir. Xalqın gözün qorxuzursan. Xalqın ümidin sındırırsan. Nə ümid verirsin? Xalqa ümid vermişsiniz siz indiyənə qədər. İndiyənə qədər gəlin bizə səs verindən başqa hədə hurray meydan, miting icazı, mitingdə başqa əlinizdən, götünüzdən hansı iş gəlib indiyənə kimi? Hansı iş gəlib də, hansı iş gəlib? İndiyənə kimi, bax, mitingdən başqa əlinizdən, götünüzdən hansı iş gəlib? Sizdə idi də hakimiyyət. Hakimiyyət sizdə idi də, gəldi əlinizdən, götünüzdən nəsə bir iş. Yox, bunların sözündən o şüsü deməyin, deməyin. Qon xalqı ümitli qoyaq, qon xalq düşsün dalımızın, genə geçsin olsun bədbəxt. Ha, sən özünüzü bədbəxt eləyirsiniz axırda. And olsun Allaha,
Xalq onsuz da ayrı bir, siz nəxirə deyirsiniz ki, xalq ayrılmır, xalq qalxmır. Xalq qalxsa, xalq qalxsa sizi kasbidən içine, bax belə salacaq, canınız ağzınızdan çıxana yaxın dartı çıxardacaq. Ki bəsdirin, da yığdınız boğazımıza bizim. Xalqı istəyən, xalqın firavanlığını istəyən, xalqın gün güzaranını istəyən çalışa ki, gündəlik olaraq xalqa iş yerləri düzəltməyini tələb eləyər. Xalqın rifah halının yaxşılaşdırılmasını ay insan kimi tələb eləyər, onu da qanar tələb eləyər, olan yerdən tələb eləyər. Düzəliş verər. O iş nə edibsə, Sərdar Cəlaloğlunun mən çıxışına iki dəfə dalbadal qulaq asmışam. Allah haqqı Sərdar Cəlaloğlu da mən dediyimidir. O qayıdış məsələsini yox. Yerdə qalanın mən deyən kimi deyirim, tası o biraz həkim adamdır da, əsəblərin qoruya bilir, sakit deyə bilir. Əli Əliyev var, hep bir dənə Əli Əliyev. Onun ortaqlığı tutma, mənim onu çox hoşuma gəldi. Bu Sarı Məmmədov var, keçmiş Maliyyə Naziri. Bəylərin vaxtında Maliyyə Naziri oldu, sonra mən bir xeyli müddətdə, Dilruna Zəhət Heydər Əliyevin vaxtında oldu, sonra çıxdı. Elə gözəl təklifler, elə gözəl şeylər, Salih Məmmədov. Ay qardaş, o professordur özdə. Bəli, uşaq deyil ki, dünya görmüş insandır. Bir müddət hələ o şeydən sonra getdi, Türkmen başında, Türkmen sən prezident var, onun müşaviri işləri, iqtisadi məsələlər, Türkiyədə getmiş, nədir də gəlib buradadır. Bilmirəm, Haç Üniversitetdəsə professorun, o vaxtı konservativ üstün professorun. Yox, ey, bunların sözündən bu çıxır ki, kim bunların sözünü demədisə, ya düşməndir, ya nə bilim, İlham Əliyevə satqındır, satılıb, ya nə bilim nədir. Hə, satqın sizsiniz, bu xalqın düşməni sizsiniz, siz dal qapıdan girib payınızı alırsınız, siz sadaladınız, hə, bu hökumət mən olaydım, asım, yenə qanım qalxdı, sən əzər farbas bir dəqiqə məni gözlər, hökumətin yerinə mən olaydım, sən öl göstəriş verib, o vergi müfəttişini göndərərdim, istənilən İctimai Siyasi Təşkilatı ki, qaldırın onun sənətlərini, kömasın qoyun ortaya, hə, mənim o evimdə İctimai Təşkilat barəsində sən öl məhkəmə hökmləri var. Qərar alır. Sən öl Azim Əllim, çıxardı pura qoysa, mat qalasın ki, zaman nə danışırsan? Yəni, bir belə varı dövləti olub bu İctimai Təşkilatın ki, onu satır. Dəhşətə gələrsən, satılan torpaqların, satılan obyektlərin məbələrinə baxarsan, dəhşətə gələrsən. Onun hamısını eləyən, bax, bu İctimai Təşkilatlar, nə bilim, nələrdir. Əli. Qaşqın tapağa yer qalmır. Qaşqın sığınacaq tapıb sığına bilmir. Partiyaların elələri var ki, onun o partiya qərargahına 100 nəfər qaşqın aləsi yığmıyor. Xas köz tordur, görmür bunu. Qərar qoymaq lazımdır ki, bütün siyasi, ictimai təşkilatlara verilən həmin o qərargahlar alınsın onlardan, verilsin qaşqınlara. Kirimirlər qaşqın torpağının dabasını eləmir, makaron verməşil dabası eləyir. Yalansa balan ölsün sənin. Ha, bir namus. Qaşqının bir mənim, ama bir şərəf köpəy oğlu. Əgər Azərbaycan devləti o qaşqın siyasında mənə istər pul, istər nöyt, istər zəhər, zəhrimar, nəsə verirsə, tutun məni gülləli. Elə bilirsiniz, bütün qaşqınlar alır onu. Ağrınıza gələni. Bax, bunlar hamısı deyir ki, bizi heç yerə işə götürmürəyək. Mən böyük bir təşkilatın müdürüyəm. Nə katibəm var, nə şəxsi sürücüm var. Bunların ofisləri, telekrani telləri, bağlı maşınları, sürücüləri, bunlar haradandır. İstəmirlər, bunlar haradandır. Bax, mən 650 nəfəri bir təşkilatın rəhbərinə, həm də katibəm var, nə şəxsi sürücüm var. Bir gündür maşınım var özümsün. Hə, sən də fərəsəsizsən, Azim Əli. Yox, katibə ki, mən işləyirəm. Düyməni basanla ki, katibə əynən bəri,
qırqıqol kimi, turaş kimi qapını açıb nazı qəmzə ilə gəlmədi. Daha nə müdürlükdir? Mən də elə bilirdim. Bunlar işləmir. Xalq işləmir ki, kağıdı məni birdən saxlayır. Sən 600 nəfər, 50 nəfərlik kollektivdə bir katibən yoxdur. Mən də elə bilirdim, sən əməlli başlı axıranla mühafizən zadın var, kişi sən. Əbər, əbər. Bax, bax, gəlirlər bir 150 minlik maşında, bir maşın qalarında, bir dağında, yanda da üstlərə baxırsan, boylu, puxunlu oğlanlar, olan əsəl nəzərdə 1500 martı verməsə onların götündə fırlanarım bunlar. Bəli. Bax, hamısına deyək ki, bizi heç yerdə qoymurlar işləmək. Ay, yaxşı, işləmirsiniz də bunlar haradan? Ulu babalarından qalıb. Ulu babaları Al Osman bəy olub da, o ulu babaları. Ondan çoxlu bar dövlət qalmışmış. Elə xəstədikləri odur. Valla. And içirəm, Allahın lənətə gəlim. 88-ci ildə, bax, indi o 5 mərtəbəli divarəsləri olanların götünə şalvar giyməyə imkanı varırsa. Cəmatı köylü. İndi də bilirsən nətərdir. Qala, o vaxtı demədi ki, qayda qaraz o. Araz boy qaydıq gəlməmişik, ayın azim əli, azim əli. Atan oldu. İndi mən də deyirəm, gəlin, qaydaq durba boyu. Durba boyu qaydaq, durba boyu. Araz boyunu Rus deyil, Rus qəşət deyil ki, araz boyunda heç bir şey eləyə bilməzsiniz. Görürsən, Rusun bicliyi. Rus deyil, neyin edirsiniz, gedin durba boyu, neyin edirsiniz, eləyin. Araz boyu İran sərədində də heç bir şey eləmək olmaz. O dəqiqə gedib oturacaq orada. Nəysə, çox... Bəl kəmir, sağ ol, əsəblərin qalqar günəm. Əsəblərin qalqar günəm. Qoy, görək bir az araç sakitləsin, görək bizə, özünə bir ofisiyat çağır. Görək bizə də pulla verən olsa, bizə telekvatirdən, katibədən, zaddan, köməkçilə, döməkçilə. Yox, bizə yox, o monopoliyadır. Azim əlim, o monopoliyə. Bizə monopoliyə götürsün. Bəli, monopoliyə bizə yer yoxdur. Müxalifətçilik monopoliyadır, unutma. Bizə imkan verərlər, gedə nə bilim, xaricdən qartop, soğan, zadda, şiyah gətirək. Buna sözüm yoxdur. Elə belə rəhm eləyərlər. Amma o sahəyə girməyə bizi qoymazlar. O monopoliyə. Bu gün dedim, qıqı. Hə? Hə, əlac ona qalıb ki, qıqı. Bu şıvar, axıqı var, əlmahı var, bahı var, çapı var, çap, axı çıpı var, naxı çıpı var, naxı çıpı var, bir də bir dənə qıqı. Qıqı nələdən oturaq katibəmiz, telegram, televizyonumuz bizə də versin. Yekün kəlmə, Naxçıvan didərginləri, Ermənistan didərginləri, Qarabağ didərginləri, Gürcüstan didərginləri, Həminiz yurdunuzu tərk edib, gəlib dolmuşuq Bakıya, Bakı ətrafına və Respublikanın digər rayonlarına. Respublikanın digər rayonlarına deyil, o didərginlərin hamısından var. Elə Ermənistan didərgini var ki, o deyil, 40-cı ildən qaxın 2-3 kəndi bütün yollardır. Hə, var rayonlarda bu, Xaçmazda da var. Bəli, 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 Xaçmazda, Şodayı, Urusun sərədində də var. Yığışın qaydaq şəkədə ki, elimizə, obamıza. Yığışın deməcə qaydaq gedək elimizə, obamıza. Qoyun bunlar burada özləri ilə nə qədər hakimiyyət uğrunda dava edirsə eləsin. Arada qırılan zat kasıbın kolar, atalar deyib bunu. Bunu atalar deyib. Kasıblar da oradan darla gedən döyər. Bir qoy özləri özlərinin nə qədər bağırırlar, nə qədər şığırırlar sırsından. Rəhmətli, Allah rəhmət eləsin. Heydər Əliyev gedirdi harasa xarici səfərə, bu aeroportda bu jurnalçı qızlar tez yürüdü qabağına. Cənab prezident, bəs siz gedirsiniz xarici səfərə, bilmirəm may ayının neçəsinə də yürüş təyin eləyiblər. Dedin, nə təyin eləyiblər? Qız Heydər Əliyevin qabağında kim qura bilər də bir baxışı ilə bir dünya not uzurur deyə yerinə. Dedi,
Nə təyin eləyiblər? Qız bir təhər özünə lə aldı, dedi, yürüş, dedi ki, bir an fikirləşdi, dedi, qoy yürsünlər, qoy yürsünlər, indi qoy yürsünlər, qoy elə bir üzdən miting ərzəsi yazsınlar, tullasınlar poçta. Buradan bunların katibələri yazır, tullayır poçta, oradan da onların katibələri yazır. Türlü poçta. Əbdürrəhman meyvəsi hazırdır da qalib üçün. Elə nə xadır. Eşitmiş olarsa bir səhvədə çoxdur. Bir səhvədə alıb. Əsus sərəflərdə eşitmişəm. Alı bəyinkidir. Elə bizlərdə də var. O alı bəyin. Alı bəyin meyvələri lan Əbdürrəhmanikindən da qədimdir. O bahalı meyvə. Bir şeydə ikisi də eyni şey. Yox, yox, yox. İnsafın olsun. O bahalı. Alı bəyinki, alı bəyinki bahalıdır. Alı bəyinki bahalıdır da, qədimidir axı bu. Bu qədimidir. Onu hər qalibə vermirlər. Alı bəyin qozları. Yaxşı yandakı başqa zəngəliyən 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 İt arısı burada ya, okuyanda gördüm yazır ki, Yerevan'ı alacağım. Hayır, buradan bana beni kaçırsanın özüne keçirde bilmem misin 30 yıldır kocalık etmişim. Heyda, heyda kalın. Bakın etrafında bir iki saat toprağı alabilir Yerevan'ı. Valla. Buradan bura 25 yıldır beni Xaçın çayının bu yüzünden o yüzüne quru çaylaqda öz ağzın bilirsen de orada su zadi yok. Hayır, bilirim ha. Xaçınlı qarşı. O quru çaylağı keçir de bilmiyim ben o tarafa. Hala bu der gidip Yerevan'a alacağım. Alarsan alı beyin mükafatı. Gece xeyre kalsın. Sağ ol, xeyre kalsın. Sağ ol. Fazıl Aliyev. Deyirəm kaş baban sağlıydı. Arada bir gətirirdim burada, oturuyordu yanımda. Rəhmətli baban Məhərrəm kişini, rəhmətli Ələm babanı. Gətirirdim, oturuyordum buradakı yaşı danışın. Mən təkəm, gücüm çatmır. Bunların cavabını onlar verirdi. Elə qəşək yazdı. Usta-usta verirdi ki, sən ol. Bütün bu millətlə ləzzət eləyirdi onların. Bax, bax belə bambullara verəcəyi cavablar. Çox ləzzətli olardı. Mən hesab eləyirəm ki, day, zənglər gəlmir. Baxım görüm, ayrı sual yoxdur ki. Tovik müəllim, and olsun Allaha. Canın üçün haqqı salam haqqı. Səbirliydim sənə qəşək, belə köpüköz çıxacaqdım ekrana. Barmağım tökülsün, elə bax da az qalmışdı. Oxudum ki, yazıb ki, gedib Yerevanı dalacaq. Elə bil od qoydular bana. Od qoydular, od qoydular bana. Hamının axşamı bir daha xeyir. Hamıya salamlar deyirəm. Kim salamlar yazıbsa. Bəli, toxmayalım. Ayrı yolumuz yoxdur. Canın üçü yoxdur. Mənim də canım üçü yoxdur, sənin də canın üçü yoxdur. Bir çıx o, parkda uşaqlar bir istəkən çay qoysun qabağına, bu dünyanın da gedişatını fikirləş, gələcəyini də fikirləş. Ayrı yol tapsan, elə mənə bir buzu, bir kəkiş özünü öldürmə, ayrı yolunu tapmışam. Hə, Fazil, düzdür, elə bəs 10 şeylərəndə kaş rəhmətli Məhərrəm baban sağ olaydı, göstərəydi də bunlara, kaş göstərəydi, mən bacarmıram da, o kişilər ustaydı, kaş Qara Hüseyin sağ olaydı, Allah rəhmət eləsin, kaş Qara Hüseyin sağ olaydı, çoxlarını Qara Hüseyin qəşə paşazalardı. Hə, qara məllim, talaqdır o, başdan əyə qar. Ümumiyyətlə, heylə,
Amerika kabboylarının alt çəmənliklərində minif otardığı həmədan eşyələri çoxdur. Bəli, qara məllim, çoxdur, onlar çoxdur. Həzərat, paylaşım eləyin. Paylaşım eləyin. Çətin deyil paylaşım eləmək. Qormayın. Məsuliyyət mənimdir. Döylən olsa özümü döydürəcəm. Sizin birinizə qoymaram bir dənə güldən ayrılır bir söz desin. Söylən olsa özümü söydürəcəm. Qoymaram başqa adama sözü. Tutulan olsa məni tutacaqlar. Qoymaram sizi tutsunlar. Qormayın. Paylaşım eləyin. Paylaşım eləyin görə başımıza nə gəlir. Paylaşım eləyin. Ayrı bir suala rast gəlmədi. Ekrandan çıxaq. Baxaram. Əgər sual varsa, yazı ilə yazaram suala cavabı. Gecəniz xeyrə qalsın. Allah canınızı sağ eləsin. Bütün sabahlarınızı Allah xeyrə yaşayın.